Azərbaycanda keçiriləcək prezident seçkiləri ilə bağlı ölkədəki mövcud ictimai-siyasi durumun qiymətləndirilməsi, seçici fəallığı, əhalinin baş verən proseslərə münasibətini müəyyənləşdirilməsi məqsədi ilə Baku Press Milli İnformasiya Agentliyi rəy sorğusuna start verir. Bu baş şəhər əhalisi kimi prezident görmək istəyir? Prezident seçkilərində kimə səs verəcəksiniz? İlham Əliyevə. Real namizədiniz kimdir? İlham Əliyev. Dövlət başçımızın daxili siyasətini dəstəkləyirsinizmi? Əlbəttə. Sizcə dünya siyasi liderlərinin içində ən xeyirxah siyasi lider kimdir? İlham Əliyev. Hansı səbəbə İlham Əliyev yenidən prezident görmüşsünüz? Yəni ona görə ki, o xalqa baxır, cəmaatlə maraqlanır, şəraitlər yaradır, iş yerlərini yaradır. Yəni ki, İlham Əliyev gözəl namizəddir. Yəni seçilməyə də xalq da istəyir, onu dəstəkləyir də. Bütün biz ailə üzvləri hamımız da eldə, cəmaat da onu səs verməyədə heç bir çətinliyimiz yoxdur. Yəni İlham Əliyevi dəstəkləyəcəyik, səs verəcəyik. Yəni gözəl namizəddir. Oldu, çox sağ olun, təşəkkür edirəm. Bizim bir namizədimiz, layiq namizədimiz, indiki prezidentimiz, cənab prezident İlham Əliyev. Bəli, ölkə daxili, ölkə xarici siyasətinə dəstəkləyirik və bəyanırıq. Ən xeyirxah siyasi lider Rəcəb Tayyib Ərdoğan, hələ cənab prezidentimiz İlham Əliyev, Vladimir Putin. Ümumiyyətlə, ölkə başçısı cənab prezidentimiz İlham Əliyevin ölkə daxili apardığı siyasət və ölkə xarici apardığı siyasət çox bəyənilir, dəstəklənilir. Ona görə də biz yenə də məmnuniyyətlə, yetkinliklə, yenə də cənab prezident İlham Əliyevə səs verməyə hazır. İlham Əliyevə səs verəcəyəm. Bizim böyükümüz odur. İlham Əliyev. Bəli. İlham Əliyev. O, atasının yoluna gedir. Prezidentimizə İlham Əliyev. Bəli, dəstəkləyirəm. İlham Əliyev. Ona görə ki, bütün dövlətimizə yaxşı baxır. İlham Əliyevə. Real namizədim, hələ prezidentimiz İlham Əliyevdir. 100% bizim liderimiz. Bütün səbəblərinə görə, öz işinə, bacarığına, idarə etməsinə görə, daxili, xarici siyasətinə görə, aparıcılığına görə. Prezidentimizə, ancaq prezidentə. Prezident elə. Bəli, bəli, bəli. Hələ öz prezidentimiz. Xeyir işləri çoxdur, da dövlətimizdə xeyir işləri çoxdur. İlham Əliyev. İlham Əliyev. Əlbət ki, dəstək. Bunlar hər tərəfli siyasət yönəndə yanılıyor. Yəni ki, necə lazımdır. Hələ onu görəcək. Bir daha bu Səlim Müslümovdan xahişim budur ki, bu pensiyanı belə eləməsin. Ayrı seçkilik eləməsin. 63 yarımdır məndə, mən 67 yaşına kimi mən nənə dolanım. Heç yerə işə götürmürlər. Bir daha xahişim budur ki, İlham Əliyevdən bu pensiya söhbəti hatta bu 63 yarımdan versin. 63, 6 aydır. Bir daha ondan şikayətim. Başqa şikayətim. Bunun siyasətində yaradır. Cənab İlham Əliyev, Əliyevə səs verəcəm. İlham Əliyev, əlbəttə. Cənab İlham Əliyev. Onu deyir ki, yaşayış tərzimiz yaxşıdır, hələ yaşayırıq. Məsəl deyirlər, əminamanlıq dövrüdür. Ancaq İlham Əliyevə. İlham Əliyev, 1000%. Ancaq İlham Əliyev. Çünki onun çox gözəl işlər görür respublikamız üçün, ona görə çox gözəl insandır, çox yaxşı prezidentdir. Yer kürəsində ondan gözəl prezident, ondan uğurlu siyasət aparan prezident yoxdur. Mən prezident seçkilərində cənab prezident İlham Əliyevi səs verəcəm. Real namizəd İlham Əliyevdir də. Daxili siyasətini də dəstəkləyirəm, yəni inşallah Allahın köməkliyinə hər şey yaxşı olar. Yəni prezidentə mən öz səsimi verəcəm İlham Əliyev. Ən xeyirxah dəqiq bilmə, amma ki, öz prezidentimizi mən həmişə dəstəkləyirəm, İlham Əliyevi dəstəkləyirəm. O dəqiq belə dünya üzrə bilmirəm. Məsələn, bizim qardaş Türkiyə prezidentini də dəstəkləyirəm, cənab Ərdoğan, Rəcəb Tayyib Ərdoğanı, İlham Əliyev də həmişə. İlham Əliyev, yəni hansı səbəbi deyəndə ona görə ki, yüksəliş tempi var da. Ged-gedə görürsünüz ki, yüksəliş tempi var. Yəni, mən öz səsimi ona görə də İlham Əliyevə səs verəcəm. İlham Əliyevə. Heç kim, ondan başa kim ola bilməz. Çünki o yaxşı insan, Allah onun canını sağlasın. Bəli, bəli. İlham Əliyevə. Allah ona can sağlığı versin. Bax, bu sakitçiliyə görə, bu mehribancılığa görə, bu belə, nətərdim, bir halda ki, sən evinizdə sağ-salamat yatırsan, belə sakitçiliyə yatırsan, o dünya manadayım. Əlbəttə ki, hamızın sevgisi İlham Əliyev cənablarının. Ancaq İlham Əliyev. Tamamilə, bütünlüklə. Əlbəttə İlham Əliyev cənabları, Putini, Rusiyanın prezidentinin Putin cənablarını göstərə bilərəm. Çünki o hakimiyyətə keçdikdən sonra respublikada əminamanlıq var, sakitlik var, müharibələr, çaxnaşmalar dayandırılıb, iqtisadiyyatımız get-gedə inkişaf edir, əhalinin də maddi səviyyəsi və rifahı günə-gündən yaxşılaşır.